Dostlar, bu dəfə biz sizinlə birgə Şərq ölkələrinin mətbəxinə səyahət edəcəyik. Başlayaq elə Özbəkistanla. Özbəklər plov, qızardılmış ət və xəmir məmulatlarına üstünlük verirlər. Onlar daha çox düyü və tərəvəzdən müxtəlif çeşiddə xörəklər hazırlayırlar. Hind mətbəxinə gəlincə, hindlilər süfrə başında oturanlara vegetarian yeməklər təklif edirlər. Hind yeməyi əsasən salat kimi qəlyanaltı, tərəvəz və düyü ilə yeyilən çapati çörəkdən ibarətdir. Elə Türkiyədə yüngül yeməklərə üstünlük verən ölkələr sırasındadır. Türklərin süfrəsini daha çox təzə çörək, peynir, zeytun və tərəvəzlərlə bol olan qəlyanaltılar bəzəyir. Ərəb ölkələrinin mətbəxlərində isə qoyun əti, noxud, badımcan, zeytun, xurma kimi ərzaqlar daha çox istifadə olunur. Ərəblər mətbəxlərinin ən əsas yeməyi olan kuskus yeməyinə 7 növ ərzaq qataraq hazırlayırlar. Çünki 7 rəqəmi onların xoşbəxtlik rəmzidir. Müxtəlif şərq yeməkləri var. Məsəl üçün, Hindistanda ən çox önəm verirlər düyü ilə bişən yeməklərə. Bizdə tam başqa üslubda hazırlanır. Düyü süzülür, dənə qoyulur. Onlarda isə birbaşa düyü sıyıq kimi bişirilir başqa şərq yeməklərindən. Şərq yeməklərinin içində ən zəngin mətbəx Azərbaycan mətbəxinə aiddir. İçkilərə gəlincə, özbəklər daha çox çaya üstünlük verirlər. Türklər buzlu ayran, limonad, şirin darçınla dəmlənmiş çayı xoşlayırlar. Ərəb ölkələrində isə gülab, nanə çayı ilə yanaşı qəhvəyə də üstünlük verirlər. Milli içkilərdən var şərbətdir, ayrandır, doğramaz da deyirlər ona, şərbətlərdən istifadə edir. İçkilərimiz sırasında ən əsas yeri isə məhz çay tutur. Azərbaycan milli mətbəxi deyəndə ilk olaraq dünyanın qədim, zəngin və dadlı yeməkləri ilə bol olan mətbəx yada düşür. Elə təkcə şah plovumuzun 200-ə yaxın növü var. Mətbəximiz öz dadlı kebabları ilə də məşhurdur. Tikə kebab, lülə kebab, badımcanla quyruq kebabı, bastırma kebabları kimi növləri artıq dillər əzbəridir. 2000-ə yaxın xörək növü ilə damaqlara ləzzət qatan milli mətbəximiz çeşid-çeşid yeməkləri, isti xörəkləri, soyuq qəlyanaltıları, şiriniyyatları və çay dəstgahı ilə dünyaya səs salıb. Sir deyir ki, ölkəmiz uzun ömürlər diyarıdır. Bunun əsas səbəblərindən də biri milli mətbəximizin zənginliyidir. Hansı ölkələrin yeməklərindən baxsaq da, elə ən əsası, ən dadlısı milli mətbəximizdir.